Evləri ikinci Qarabağ müharibəsi zamanı dağılmış vətəndaşların şikayətlərinin ardı arası kəsilmir. Bu dəfəki müsahibimiz əslən Kəlbəcər rayonu Təkəqaya kəndindən olan, hazırda isə Tərtər rayonu Həsənqaya kəndində müvəqqəti məcburi köçkün kimi yaşayan Şəfiqə Bayramovadır. 27 sentyabrdan evindən çıxan müsahibimizin evi və əşyaları dağılıb. Özü isə yaşadığı rayonun müxtəlif məktəblərində iki az yaşlı uşaqla uzun müddət gecələyib. Hazırda məcburi köçkünlər üçün salınmış qəsəbənin məktəbində yaşayan müsahibimiz dəfələrlə Tərtər icra başçısı Müstəqim Məmmədovun qəbulunda olub. Hər dəfə müxtəlif zamanlarda aldandığını deyən vətəndaş icra başçısının təhqirlərinə məruz qaldığını dilə gətirir və aidiyyət orqanlardan kömək istəyir. Daha ətraflı video reportajda. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Mən Bayramova Şəfiqə Nəbi qızı, Kəlbəcər rayon Təkəqaya kəndindənəm. Problemimiz odur ki, biz 20-30 ilə yaxındır ki, Tərtər rayon Həsənqaya kəndində yaşayırıq, müvəqqət olaraq məcburi köçkün kimi. Və 44 illik Kəlbəcər rayon Təkəqaya kəndindən məcburi köçkünük. 44 günlük müharibə nəticəsində biz sentyabrın 27-sindən başlayan döyüşlərdə biz səhər saat 7-dən uşaqlarımı da götürüb çıxmışıq biz oradan. Və getmək üçün biz necə oldu ki, o baş verdi, evlər başladı dağılmağa. Səhər səhər idi. 27-si sentyabr idi. Səhər saat adısı 7 olardı. Gördük səs gəlir, elə belə gəldi birinci. Uşaqlarımdan qorxdum, özüm yəni belə də çox qorxmadım. Uşaqlarım körpədir. Qorxdum, uşaqlarım dedim ki, çıxardım Tərtərə. Sadə bizdə də kənd Erməniyə ən yaxın kəndlərdən biri də o kənddir. Tərtərin Həsənqaya kəndi. Uşaqlarımı dedim çıxardım eləcənə. Bir də baxdıq ki, atışma başladı. Əyin paltarımızı götürmüşdük ki, çıxaq. Ondan sonra gördük, tam güclü başladı. Bizimkilər atdı, erməni atdı. Girdik, quyu var idi. Quyuya 2 saat yarım quyuda qaldı uşaqlarla bir yerdə. Ondan sonra heç bir maşın, elə bir hərbi texnikasından başqa heç bir şey yox idi kətdə. İnsanlar da çıxmışdı kətdən. Bir dənə qalan biz idik. Sonra təsadüf nətər olsa, qonşumuz var idi, gəldi, elə bilib ki, anası qalıb kətdə. Gəldir onları çıxartmağa, gəlib heylə nəzərlə, gəlib onları çıxartmağa, gəldi ki, elə biz o Məhəmməddə elə girmişik onların quyusundaydıq. Yəni, üstü örtülü quyudu, yerdən qazıblar ki, yəni nəsə olsa girərsiniz onun içinə. Elə biz də girdik, elə qaldıq, harca bir 2 saat yarım, 2 dənə uşağım, ailəm hamımızı, 4 nəfər, yəni mamam, qardaşım hamımız, opşim 6 nəfərdir, girdik quyunun içini, elə təsadüf halda maşın gəldi, maşından elə dedik ki, bizi də çıxart. Elə çıxartdıq, getdik Tərtərin yenidaş təşkəndə, məktəbə, yığındıq oraq. Orada 44 gün orada keçirdik biz. Yəni, atışma səsindən gəlirdi, düşürdü böyrümüzə, qaçırdı, gizlənirdi, qorxu halında. Sonra bir bax, ateşkəs elan oldu, gəldi yemimizə, yemimizdən top dalına düşmüşdü. Arxadan pis vəziyyətdə idi emimiz. Biz gəldik emimizə ki, emimizin tirvizorumuzun hamısı qırılmışdı, düşmüşdü divardan yerə. Şifanermə girmiş, dolmuşdu qəlpə pəncərədən, hamısı pəncərənin böyür tərəfində idi. Qoymuşdum pəncərəyə sarı elə bil ki, balacadır, hökumət tikilən evdir, 4-4 otaqlardı. 2 otaqlıdır, aprel döyüşlüyündə tikilib o mənə ev verib, emimiz dağılıb aprel döyüşlüyündə ondan tikilmişdi. Belə gəldik ki, dağılıbdır ev, tirvizorun zadım qırılmışdı, çimişdi, qırılmışdı, arxadan şifir təmiz deyişik olmuşdu, barı belə çopa-çopa deyişiklər. Sonra biz çıxdıq, bir qorxurduq da, birdən baxırdın ki, ateşkəs o elan olduğuna baxmayaraq, səs gəlir, gedir, qorxurduq. Tez çıxdıq elə, gəldi elə baş çəkdi, çıxdıq. Töyğüm cücəmə gəldim, dəm verdim, elədim, su verdim, damda çıxdıq. Sonra bir də başladı. Axırın səfər getdim, ondan sonra gəlmədim mən. Gəlmədi. Qorxduq düzü gəlməyə, çox atırdılar o kəndə, dağıdırdılar. Hal-hazırda elinizdən xəbəriniz yoxdur, dağıntılar çıxıb qoyub. Heylə, yox, 44 günlük müharibə nəticəsində bir dəfə getmişdim. Onda gördüm ki, tirvizorumuz adım qırılıbdır. Sonra çıxdıq biz. Kətdən qayıtıb çıxandan sonra... Nəyi götürəbildiniz xanada? Elinizdən... Sadəcə olaraq sənətlərimi, bir də uşaqlarımı götürüb çıxmışam mən. Tək Allah şahiddir ki, onları çıxartmışam. Və yəni, sonradan sonraya gəldim, gələndə gördüm ki, yəni, axırın səfə 44 günlük müharibə nəticəsində tam də, yəni, sakitçilik oldu. Dedilər də müharibə dayandı.
Onda gələndə gördüm ki, da nəyim var, hamısı qırılmışdı. Top təzənə bir də düşüb evin qabağına. Bu yüzdən vuranda bizim məhəllədə texnik olub. Texnikanı vurmaq istəyəndə düşmüşdü bizim qapıya. Qapıdan qabaq tərəfdən vurub, yəni şəkillər də var da, görə bilərsiniz özünüz. Uşağın şifaneridir, xala deyinimiz adını balı vurub atmışdı. Da, topun biri gəlib dama düşüb. Damda töyğüm, cücəm, qazım, nəyim var isə hamısı qırılıbdır. Bax, eləcənə gəldim, elə yüngül var. Sonra getdim icra hakimiyyətinə ki, bizi də məktəbdən, yenidaş məktəbindən müharibə dayanan sonra dedilər, çıxın. Biz oradan çıxmaq məcburiyyətində qaldıq. Gəldim evə ki, evdə yaşamaq olmaz. Pis günlərdir, qapısı qırıq, pəncərəsi qırıq, şiferi dərmə deşiyi yoxdur. Da. İki dənə körpə uşaqla orada yaşamaq. Evin barı təmiz, iki tərəfdən düşüb deyilə, valı vurub evi çat-çat eləyibdir. Belə yaşamaq gəldim icra hakimiyyətinə, Müstəqim Məmmədovun qəbulunu. Onda da müharibə dəzə kəsmişdi deyilə. Yəni, icra hakimiyyəti işləmirdi, sadəcə orada dururdu. Gəldim, Müstəqim Məmmədov yox idi birinci, onun mavin idi, Abbas müəllim. Abbas müəllimə yaxınlaşdım ki, mənim iki dənə körpə uşağının müharibə dayanıb, evim dağılıbdır. Mən Yenidaş kəndində də bizə deyirlər, çıxın, biz nətər çıxıq, hara gedim, mən nətər qalım, mənə yer verin. Dedi ki, ged otur orada yerində, havaq səni çıxartsalar, bizə deyərsən. Sonra dedim ki, çıxartmaq da, yəni deyir, çıx ginan, dərs, onlayn dərs keçiləcək uşaqlara. Ona kimi bir də gördüm, vayenli formasında bir kişi gəldi, mən Müstəqim Məmmədovu tanımırdım düzü. Dedi ki, mən Müstəqim Məmmədov mənim, icra başçısıyam. Dedim, lap yaxşı, mənim evim dağılıb, iki dənə körpə uşaqla qalmışam məktəblərdə. Mənə bir yer verin, mən qala bilmirəm də, orada bizi çıxarırlar, incidirlər ki, çıxın da, müharibə qutarılıbdır, 44 günlük müharibə nəticəsində qalmışsınız, lap yaxşı, onlayn dərs keçiləcək. Ondan sonra dedi ki, gedin yerinizə. Sonra bir 2 gündən sonra daha önce biz çıxmaq məcburiyyətində qaldıq. Gəldim Müstəqim Məmmədovun qəbuluna. Dedim ki, mənə yer verin. Mən çıxım balalarımla. İmkanım yox, heç nə içərdən gəlir yerim yoxdur. Heç nə almıram. Bir dənə 150 manat sosial alıram. Hələ onda müharibə nəticəsində vurmuşdum, sentyabrda vurmuşdum. Hələ cavabı gəlməmişdi. O da mənə dedi ki, sonra mənə dedi ki, biz bir yer təşkil eləyərik də sizin üçün. Beləcə mənə yer dedilər, dedilər get Umudlu məktəbinə, get orada qal. Getdim uşaqlarımla ora baxdım ki, ikinin ikiyə olar olmaz balaca bir otaqdır, köhnənin məktəbidir. O da ki, damır içinə, ya polları təmiz aralanıb. Hə, mənim Müstəqim Məmmədov ora göndərir ki, get orada qal cinən. Ora müvəqqət olaraq evin düzənlənə kimi orada yaşa. Mən də getdim, ora uşaqlarımı da götdüm, gedində baxdım ki, ora pis vəziyyətdədir. Gəldim, dedim ki, Müstəqim Məmmədov da, yəni mən orada nətər qalım, elə onunsa qeybirə dağılmış evimin bir gözündə qalaram da. Ora nə vəziyyətdədir? Sonra bu momentdə elə kəmsiyyələr dedilər ki, kəmsiyyə gəlir, gedin kəndinizə, evinizə çəkdirin. Getdik kəndə, gəldi, baxdılar evimizə, Bakıdan, şəhər salmadan gəlmişdilər. Getdik kəndə, kənddə çəkdilər, elədilər, baxdılar, Müstəqim Məmmədov idi, Mavini Abbas müəllim idi, Bakıdan gələnlər idi, adını bilmirəm dəqiq. Baxdılar, elədilər, getdilər. Yəni, mən onlara da dedim ki, mənim vəziyyətim budur da, iki dənə körpə uşaqla, bax, qoynum, töyüq tücəm hamısı damda top üçünə düşüb, tamız dağılıb da, özünüz də görürsünüz. Dedi ki, hamısını görürük, özümüz də nəzərə alacaq. Çəkdilər, getdilər. Ondan sonra kart gəldi mənim adıma. Kart gələndə Çində 1000 manat pul çıxdı. Mən bu kartı götürdüm, getdim Müstəqim Məmmədovun qəbuluna ki, Müstəqim Məmmədov da siz tərtən icra başçısınız və gələn kəmsiyyələrin üstündə sizin mavininiz durubdur, Abbas müəllim. Abbas müəllim, o hamısı da oradaydılar elə. Dedim, bə, 1000 manat gəldi, mən 1000 manatla neyiniyim mən? Evim, bax, uşağımın... Şifanerimdir, televizorumdur, uşağımın beşiyi zədi, hamısı qırılıbdır. Elə televizorum elə mən kreditlə elə 450 manata götürmüşəm. Mən onu nə ilə verəcəm pulunu? Heç televizorumun kreditini ödəyib qutarmamışam, mən qırılıbdır. Götürdü, dedi ki, 1000 manatı almışsan, lap yaxşı. Gedi onu bir çıxat, ondan sonra da arxası gələrsə, gedib götürərsən. Dedim, yaxşı, bənətər olur ki, birinci yox, xeyr. Dedi ki, bu maddi yardımdır. Sonra Abbas mənim dedi ki, bu evin puludur, əşya puludur. Dedim, necə yəni, bu əşya pulu necə ola bilər ki, mənim evimə bu boyda ziyan dəyək, bu əşya pulu olur. Sonra dedi ki, dalı gələcək.
pulunuz veriləcək. Və belə-belə məni günlərlə yola verdi. Mən də dedim ki, Müstəqim Məmmədov, əgər bu əşya pulu maddi yardımsa, bu 1000 manat dövlətə, ziyan çəkdiyimizə görə maddi yardımsa, evi dağılmayan, qonşularımda evi dağılmayan, pəncərəsi qırılmayan, niyə 10.000, 12.000 pul alır? Mənim evim dağıla-dağıla, mən 1000 manat pul alıram. Götürdüm, mənə dedi ki, o ala bilməz. Dedim, faktı ki, qonşumuzdur, evi dağılmayıb, pəncərəsi qırılmayıb, 12.000 pul alıbdır. Mənim də evim dağıla-dağıla, toyuğum, cücəm, qazım, ördəyim, nəyim var isə, hamısı top düşüb, içində ikisi də qırılıbdır. İki damım var idi, ikisində də birinə qazı toyuğu yığırdım, birinə ördəyə ayrı-ayrı yığırdım. Hamısına da top düşüb, dağılıbdır. Mən bunu nətər eləyim, bu 1000 manat məni görmür, qani eləmir. Mənə götür dedi ki, mən nə bilim, gələn kəmsiyələrə deyərdin, dərdini başa salardın, sənə baxardılar. Mən nə bilim, necə eləyim də, mənlik deyil. Get, hara eləyirsən, hara şikayət eləyirsən elə, bizlik deyil o. Gedirəm dərdimi, ondan sonra neçə səfərlər getmişəm Müstəqim Məmmədovun qəbuluna. Deyirəm, mənim evimin əşyasının pulu, mənim toyuğumun, cücəmin pulunu verin də, düzgün verilsin, düzgün qiymətləndirilsin, verilsin. Mənəcə elə günlərlə yola verir, Allahdır. Nalayaq sözlər işlədir, məcbur qalıb çıxırsan. Get burdan, az yer get burdan, da gündə gəlib bezdirirsən adamı. Heylət sözlərindən adam da insanlar gəlir ora, məcbursan ki, qayıdıb çıxasan. Bax, eləcənə gedirəm, deyirəm ki, mənim evimin əşyasının pulunu düzgün dəyərləndirməm. Sizdə sizin maviniz olub orada, Müstəqim Məmmədovun mamini, Abbas müəllim. Mənə götürüb deyir ki, sən, deyirəm, çıxacam YouTube-lara, çıxacam şikayət eləyəcəm sizdən, hərzə yazacam hamısına, böyüklərə hərzə yazacam. Götürüb mənə deyir ki, sən maşər atsan. Deyirəm, sənə şər atıram. Faktı ki, evin top erməndən atdığı mərmi nəticəsində dağılıb. Damma, toyuğuma, daşıma hamısı dağılıbdır. Nəyinə şər atıram? Olanı deyirəm də, olmayana 12.000 yazmışsınız, sizin baxışınızla olub bunlar hamısı. Olmayana 12.000 yazmışsınız, mada 1000 manat görülübdür. Hara şikayət edirəm, prezidentimizə də, yuxarıda 8 dənə məktub göndərmişəm, Mehriban xanıma, prezidentimizə, prokuraturaya, hələ bir cavab gəlməyibdir.